Daşkəsəndə ahıl ər arvad evində öldürülüb. Hadisənin araşdırılması zamanı maraqlı fakt ortaya çıxıb. Əməkdaşlarımız qətilin baş verdiyi qəsəbədə olublar. Daşkəsən rayonunun Mədənçilər qəsəbəsində ahıl ər arvad, 86 yaşlı Məhərrəm və 77 yaşlı Pəri Məmmədovlar yaşadıqları evdə ölü tapılıblar. Əraziyə gələn hüquq mühafizə orqanı əməkdaşlarının ilkin araşdırmaları ilə məlum olub ki, hər iki şəxs küt alətlə qətlə yetirilib. Evin içərisində talan izləri var. İlkin ehtimala görə cinayətkarlar həyata daxil olublar və həyata daxil olarkən əllərinə keçən belə bir oduncaqla İçəridə hər iki ahıla zərbələr endiriblər. Gecə olub, nətər olub, valla bilmədik. Dünənlər elə biz bu qonşuya düşdük. Qapısını, aynasını, oranı, buranı döydük. Gördük, heç kim cavab vermir. Dedik, bəlkə qazdan zəhərləniblər. Qazdan evdə qaz yanır. Dedik, bəlkə qazdan ölüblər. Heç nə qonşu bunu çağırdı. Onu qonşunu döydük buraya. Öz qonumu var. Qardaşını çağırdı ki, evinə düşün görüm nə olub. Evinə düşəndə gördülər belə. Sakinlər deyirlər ki, qətli törədənlər qəsəbədən əvvəllər oğurluq ediblər. Bir neçə nəfərin evinə gizli daxil olub, əllərinə keçəni aparıblar. Mənim atam da yayda gəlmişdi bura dincəlmək üçün. Onu da girib evindən, cibindən pulunu, sonra telefonunu aparmışlar. O vaxt biz çox şükür elədik ki, şey eləməsin, də yaxşı vurub, öldürməyirlər. Onda böyük bir stres yaşandı, bu vaxt da tapılmadı. Yəni biz də çox üstə düşmədiyik. Bu Rudnikdə, İzlaniyada çox yaşanıb, amma buralarda təzəlikdən düşüb. Bu hissə təzəlikdən düşüb, cəmaatı uşağı böyük dəli eləyirlər. Deyirlər 5-6 nəfərdir, amma dəqiqliyinlə görməmişəm də. Amma qorxuram, mən bəxt edim, yoldaşım yox, evdə təkəm, çıxa bilmirəm. Deyirəm, çıxaram, uşaqlar ağlaşır, bunlar da nəvəmdir. Həmən şefer aşıb, dedi sünət sınav, oradan da aynamızı dedi, balta ilə qırırdılar. Üzləri dedi, maskalı, qara, 4 nəfər idi, qaçdılar. Biz 10-15 dəqiqə çəkmədi, gördük nəsə belə taxta elə bir-birinə vurur, şaqqıldadırlar. Ondan sonra biz tapadıq. Polis töküldü. Dünya töküb tapılmadı. Ehtimala görə bu dəfə də oğurluğa gedənləri qətlə yetirdikləri şəxslərdən biri görüb və iz itirmək üçün onları öldürüblər. Polisin ilkin araşdırması nəticə verib. Qətildə şübhəli bilinən qəsəbə sakini Şahin Ələsgərov saxlanılıb. Qızıl mədənində çalışan 40 yaşlı Şahinin əvvəllərdə məhkumluq həyatı yaşadığı deyilir. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Xəyalə Mürsəl, Fərrux Qafarov, Gündüz Vaqifoğlu, Nərgiz Elmanqızı, Ayırbə Xəbər.